Vakt var idi efirlerde. 5-10 nəfər, eyni adamlar idi ancaq. Eyni söhbətlər, eyni adamlar. Biri tapşırıqla, kiminin saxladığı, kiminin sponsorluq elədiyi. Amma indi əvvəlki kimi monopoliya deyil. Milli Az xəbər verir ki, bu sözləri meyxanaçı, Akşin Fatih, növbəti dəfə qonağı olduğu Hər şey daxildə aparıcı Tariq Əliyevlə söhbəti zamanı deyib. Meyxanasının sözlərini Toliq narazılıqla qarşılayıb. Yox, monopoliya deyil. Bizdə tapşırıqla söz keçmir. Mən kanalım adından da danışıram. Bugün bir qızın sevgilisi var. Rusiyada 3 dənə dükanı var və ya hansısa məmurun oğludur. Mənə yığır ki, Toliq salam. Mən filankəsəmi, bu xanım mənim yanımdadır. Onu efirə çağırmaq olar. Deyirəm, Allah atın canın sağ eləsin. Mənə nə var atondan? Yox, çağırmaq olmaz. Sən onu atın yanında işə götürə bilərsən. Yox, bizdə bura olmaz. Yəni, bu gün bəzi qızlar elə bilirlər ki, gedib hansısa icra hakiminin oğlu ilə görüşəcəklər, Çaskovunun oğlu ilə görüşəcəklər ya da hansısa məmurun oğlu ilə görüşərək müğənnilik sevdasına düşsələr, kanallar sizə qucaq açacaq. Yox, biz heç sizin güvəndiyiniz adamın sözü ilə hərəkət etmirik. O ki qalsın görüşdüyünüz oğlanlar. Ona görə belə şeylərə aldanıb gedib məmur övladları ilə görüşməyə meyilli olmayın.